oğlunuzu qurban verir sözlə. Öz arzularınız vardı, oğlu böyüdüb toyun eləsin. Ancaq bu gün vətənin dar günündə oğlunuz əldə silah geri dönmədən tək ki, vətən sağ olsun deyən igidlərdən də biri Zöhrab qardaşımız oldu. Biz də özümüzə borc bildik ki, sizlərin ocağında olaq. Azad əminin qarşısında baş əyirik. Bu gün Allah sizin o qız balozdan xeyir versin, xoşbəxt olsun. Belə necə deyim ki, bir oğul dünyaya gəlsin ki, bizim Zöhrab qardaşımızın adını daşısın. İstərdim Mövlud günündə bir ana kimi sizin də dilinizdən bir iki kəlmə işləyək. Buyur, dəyərli anam. Allah bütün şəhidlərimizin ruhu şad eləsin. Allah köməyiniz olsun. Təşəkkür edirəm. O sizin, əlbəttə, bax, belə bir deyim var. Deyirlər, şəhid başımın tacıdır. Əlbəttə, bilənlər üçün həqiqətən də şəhid başının tacıdır. Ancaq bu gün o şəhidin baş tacı olmağı, o şəhidin valla ağrı acısını anasından, atasından başqa heç kim daşımır. Ona görə hamımızdan xahiş edirik. O ağrı acı çəkən anaların yanında olalım. Gecəni səhərə qədər öz otaqlarında övladlarını xəyallarınla yaşayan analarımızı tək qoymayalım. Bugün o analardır ki, övladların qurban verib, sizin bizim rahat sərbəst azadlığımız üçün, ana bacılarımızın rahat yaşaması üçün və biz də bir Azərbaycan xalqı, bir Azərbaycan vətəndaşı olaraq şəhidlərimizin analarını yaddan çıxartmayalım. Zaman keçsə, əsr ötsə də gənc nəsilə çatdıraq ki, bizim belə igid qəhrəman oğullarımız var. Məktəb vaxtı valla qəhrəman qaçaq nəbi, Koroğludan bizə dərs keçərdi. Ancaq bugün Azərbaycanın Koroğulları, qəhrəman, igid oğulları vətən üçün canından keçən şəhid qardaşlarımızdır. Ruhları qarşısında baş əyirik. Zöhrabın simasında bütün şəhidlərimizin ruhu şad olsun deyirəm. Allah sizləri var eləsin, qarşısında baş əyirik. Anam, inşallah bu ocağa toya gələcək. Allahın köməyi ilə də gələcək. Çünki bacımızı Allah xoşbəxt eləsin, nişanlıdır, bizim öz bacımızdır, qarşısında baş əyirik. Allah xeyir versin. O oğlan tərəfdə şəhid ailəsidir. Ziyarət qardaşımızın ruhu şad olsun. Vüqarı Allah xoşbəxt eləsin bacımızla bir yerdə. Bütün şəhid ailələrinə toy qismət etsin, biz də yerdə iştirak edək. Özü böyük xoşbəxtlikdir ki, bir şəhid bacısı, bir şəhid qardaşı bir araya gəlib bir ailə qurmaq. O özdə ən böyük yüksək bir şərəfdir. Allah onları xoşbəxt eləsin. Amin. Təşəkkür edirəm, bir daha qarşıda baş əyir. Var olursun. Allah sizləri var etsin. Gəlin hər zaman, hər an şəhid ailələrini yaddan çıxartın. Qazilərimizə Allah şəfaf və ehtiramlarımıza can sağlığı. Üçrəkli bayraq altda bizi qoruyan ordunu Allah qorusun. Var olasınız, təşəkkür edirəm. Sağ olun, sağ olun. Var olun.